Bu il yüksək texniki peşə üzrə iki yeni ixtisas açırıq. Bunlar kompüter şəbəkələri və şəbəkə inzibatçılığı və kənd təsərrüfatı və inşaat texnikasının istismarı ixtisaslarıdır. Bildiyiniz kimi yüksək texniki peşədə gənclərimiz 9-cu sinifdən bitirənlər, gənclərimiz deməli 4 illik, 11-ci sinifi bitirən gənclərimiz isə 3 il təhsil almaq imkanı var. Və nəhayət texniki peşə üzrə biz bu il 3 yeni ixtisas təqdim edirik. Rabitə quraşdırıcı kabelçi, kombi və kondisioner ustası və un üyütmə istehsalının aparatçısı.